Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istəyirsinizsə, kanalımızı izlemeyi, abone olmağı ve paylaşmağı unutmayın. Daha bir məktəb koronavirusa görə bağlanıb. Azərbaycan Milli Konservatoriyası tərkibində İncəsənət Gimnaziyasında dərslərin distant formada keçirilməsi qərarı alınıb. Buna səbəb gimnaziyada müəllim və şagirdlər arasında koronavirus xəstəliyinin yayılmasıdır. Dərslər 14 günlük distant formada davam etdiriləcək. Qeyd edək ki, bundan əvvəl Bakının 82 nömrəli tam orta məktəbinin fəaliyyəti müvəqqəti olaraq dayandırılıb.